söz de mənə, nəsin mi? Vəsf elə məni şair. Vəsf zamanı deyil, afət. Ölümə gedirəm, yalvarıram. Üzünü məndən nihan etmək dilərsən. Etmə gil. Gözlərim, yaşım rəvan etmək dilərsən. Etmə gil. Yandırırsan könlümü eşqində. Məlum oldu kim? Anı rüsvayı cəhan etmək dilərsən. Etmə gil. Çünki eşqin məskənidir könlümün viranəsi. Həsrət anı məkan etmək dilərsən. Etmə gil. Çün yəqin bildi nəsimi eşqini oldu qəni. Ol yəqini sən güman etmək dilərsən. Etmə gil. Ar üçündə bütən qonca gülə minnət eyləməm. Arabi, farsi bilməm dilə minnət eyləməm. Sıratim üzrə müstakim gözetim rahimi. Zalimin talim ettiği yola minnet eylemem. Zalimin talim ettiği yola minnet eylemem. Seni bu hüsnü cemalı, bu kemal ile görüp korktular hak demeye, döndüler insan dediler. Körək deyiləm, dərviş. Sınmaram. Güclü, güçsüz insan yoxdur. Kamil insan var. Cahil. Cahilin tərz həyatı, heyvanatın tərz həyatı ilə doğrudan doğrudur. Her seferde bardağımın yarısını size veririm. Ve siz ne verirsiniz bana? Hani sizin kelamınızın kudreti? Ne vakte kadar baş kesmeyle galip geleceğim ben.